Buna bir idmançı boksör olmağından istifadə edib yaxşı bir yumru tutuzdurdu. Və o ağzı üstə yıxıldı yerə. Pis vəziyyətə düşdü. İyulun 8-də Daşkəsən rayonunda vətən müharibəsi şəhidi Əsgər Bağırov Elnur Sahiboğlunun adına inşa edilən Ehsan Bulağının açılışı baş tutub. Açılış zamanı icra başçısı Əhəd Abiyev sabiq səhiyyə naziri Əli İnsanovu tənqid edib. Əhəd Abiyev qeyd edib ki, bir neçə gün öncə özünü şəhid ailəsi kimi təqdim edərək onun adamları tərəfindən döyüldüyünü iddia edən Sevdə Şıxıyeva Əli İnsanovun adamıdır. Onlar Əli İnsanovun partiyası ətrafında toplaşaraq Daşkəsəndə müxalifət partiyası yaratmaq istəyirlər. Mən bunların qarşısını almışam. O şəxslər Əli İnsanovla birlikdə şəhid ailələrinin adından istifadə edərək yalan böhtan yayırlar deyə icra başçısı əlavə edib. O deputat olduğum illərdə də bu Əli İnsanovu Respublika sarayı qarşısında böyük bir tədbir idi. O tədbirdə də Azərbaycan ayrı-ayrı rayonlarından buna yaxınlaşıb söz dedilər, xahiş elədilər. Bu da onları təxir elədi. Orada da bütün Azərbaycan ziyalıları, parlamentin üzvləri, nazirlər, o cümlədən onun ətrafında olan Akif Murad Verdiyev idi, hörmətli Misir Mərdanov, Abil Məhərrəmov, bir neçə nazirlər də onun yanında idi. Mən ona dedim ki, sən niyə belə qabiliyyətsiz hərəkət edib, nazir kimi bunlar niyə təxir edirsən, kimsən sən? O belə köpüt cavab verəndə, açığın deyim, mən dözmədim, buna bir idmançı baxçıyor olmağından istifadə edib yaxşı bir yumru tutuzdurdu. Və o ağzı üstə yıxıldı yerə, pis vəziyyətə düşdü. Bunu bütün mətbuat, Respublika hamısı da bilir. Sonra qısa müddətdə də onu tutdular, həbs elədilər. Hansı ki, mən onun üzrünə də dedim dəfələrlə, mənə suallar da verdilər. Bəs bu, sən bilirdin bunun tutulmağın, bu xəyanətkar olmağın, bu iqtidara qarşı düşmənçilik mövqeyində durmağın. Bəli, əlbəttə ki, o iddialı, açığın deyim. Bu adamın evdəki həyat yoldaşı faşist Nemka. Hansı o dövlətçilikdən, hansı o vətənpərvərlikdən, hansı azərbaycançılıqdan danışır? Bunun evdəki arvadı Nemkadır. Dili dönməyəndə faşist. Özdəki göndərib ilin də yarı ildə Almaniyadır. Ancaq Azərbaycan pullarıdır, bunlar parti kəşfiyyat orqanlarını əlaqə saxlayırlar. Özləri də iddialı dövlətçiliyə qarşı. Bəli, vaxtında da cəzasını aldı, döyüldü, getdi 13 ildə türmədə yatdı, gəldi. İndi də bu Sevdanın bir bacı oğlu var, Asif Məmmədov. Bilirsiniz ki, o dövlət çevrişinlə bağlı 13 il türmədə yatdı. İndi Sevda gildə yığılışıblar bu Əli İnsanovun partiyasının ətrafında. Güya bunlar burada, Daşkəsən rayonunda bu müxalifət partiyasını yaradacaqlar. Bunlar da bunun fəal üzvləri olacaq. Mən bunların qarşısını almışam və o 13 il həbs cəzası çəkən Asim Məmmədov barəsində də hüquq mühafizə orqanlarda məlumat vermişik. Amma buna baxmayaraq, bunlar bugünləri Əli İnsanovun tapşırığıyla yerdə, demək, şəhid analarından, valideynlərdən istifadə edib, yalan böhtan. Bax, indi xanım özü kifayət xanım. Valla, üzr istəyirəm. Mən bu cəmaatın qarşısında şəhid analarının adından bizdən istifadə edib, o çıxış edib, orada nəsə danışıbsa da, yenə mən üzr istəyirəm. Valla, biz o barədə getməmiş. Mən Müdafiə Nazirinə oğlumun medalına görə getmişim. Bəli, bəli. Mən orada efir vasitəsindən də çıxış eləmişəm ki, mən oğlumun medalına görə getmişəm. Mən tələbimi eləmişəm ki, həqiqətən də mənim oğlumun medalını versinlər, mənim oğluma məktəb adı versinlər, ya bir kişi adı verilsin. O bizim adımızdan gedib orada çıxış eləməyini, istifadə eləməyini yersizdir.